Biz yenidən birbaşa yayındayıq və burada BMT-nin bütün əməkçi miqrantlarının və onların ailə üzvlərinin hüquqlarını müdafiə komitəsinin iclası öz işini davam etdirir və hal-hazırda Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov bununla bağlı öz fikirlərini açıqlayır və Azərbaycanda miqrantlara qayğının və Azərbaycanda miqrantlar üçün hər bir hadisənin prosedurun sadələşdirilmiş olması barədə məlumat verir. Bunun nəticəsidir ki, biz bugün dünyada miqrantların sayında rekord hədd 260 milyon əhatənimiz müşahidə edə bilirik. Təbii ki, əmək miqrasiyası da beynəlxalq miqrasiyanın içində ən böyük pay tutan bir kateqoriyadır. Yəni, bugün 170 milyon ətrafında bir şəxsi əhatə edir və əgər beynəlxalq əmək miqrasiyası təşkilatının rəqəmlərinə baxsaq, son 50 ildə demək olar ki, 2 dəfə bu sayda artım yaranmışdır. Təbii ki, bu fonda, bu proseslərin fonunda miqrasiya proseslərinin tənzimlənməsi, əmək bazarının tənzimlənməsi və eyni qaydada bu proseslərdə beynəlxalq əlaqələndirməni həyata keçirən, monitorinqləri aparan, kənar baxışı təmin edən beynəlxalq təsisatların qarşısında yer yaranır. Yəni, bu mühitdə baş verən proseslərə adekvat çevik reaksiyalar vermək, nəbz barədə məlumatlı olmaq, milli səviyyədə baş verən prosesləri izləmək. Bu baxımdan hesab edirəm bugünkü tədbirin mövzusu və bunun bizim ölkəmizdə keçirilməsi belə bu çağırışlara ən yaxşı cavab nümunəsindən biri kimi qəbul edilməlidir. Azərbaycan dövlətinin özünün çox böyük məndiyərdir, miqrasiya idarəçiliyi təcrübəsi vardır və bununla müxtəlif mərhələləri vardır. Hörmətli həmkarlarım qeyd etdi, biz müstəqilliyimizi təkrar əldə etdiyimizdən olan dövrdə nisbətən qısa bir dövr olsa da, ancaq təbii ki, həm müstəqilliyimizin ilk dövrlərində olan torpaqlarımızın işğalı və bunun nəticəsində qaçqın və daxili belə deyək, məcburi köçünlər problemi, daha sonra ölkəmizin həminki dövrdə olan iqtisadiyyatının kövrək olması ilə bağlı immiqrasiya prosesləri, daha sonra ölkəmizdə həyata keçirilən böyük enerji layihələri, iqtisadiyyatın güclənməsi, turizm, investisiya mühitinin təkmilləşdirilməsi ilə bağlı böyük miqrant axını, əcnəbi əməkçi qüvvələrinin ölkəmizə səfəri. Bütün bu proseslərdə ölkəmizdə bu sahə ilə məşğul olan qurumların müəyyən bacarıqlarının və təcrübəsinin yaranmasını gətirib çıxarmışdır. Və bütün bu dövrlərdə Azərbaycan deməli, rəhbərliyinin yanaşması ondan ibarət olmuşdur ki, ölkəmizdə olan əcnəbilərin, əməkçi miqrantların bütün hüquqları qorunmalı, onların ölkəmizdə olmaları, yaşamaları ilə bağlı rahatlıq təmin edilməli, xidmətlərə çıxış imkanı təmin edilməli və qaçılmaz olan miqrasiya tənzimləməsinin təsirlərini minimum həddə hiss etməlidirlər. Və əgər bu sahədə olan bütün beynəlxalq təşəbbüslərə biz baxsaq, eyni qaydada beynəlxalq konvensiyalara baxsaq, Azərbaycanın qəbul etdiyi qərarlara, yanaşmasına baxsaq, biz görərik ki, bu sahədə həqiqətən çox böyük bir dövlətin siyasi iradəsi mövcuddur. Eyni zamanda Birləşmiş Millətlər Təşkilatının da əməkçi miqrantların və onların ailə üzvlərinin hüquqların müdafiə edilməsi ilə bağlı konvensiya Azərbaycanın qoşulması və bu konvensiyadan irəli gələn tələblərin yerinə yetirilməsi istiqamətində gördüyü işlər hesab edirəm, bu da yaxşı bir nümunədir. Azərbaycan hökuməti artıq 2 məruzə hesabat təqdim etmişdi. Bu komitə çərçivəsində 2009 və 2013-cü illərdə və növbəti belə hesabat gələn il deməli, təqdim ediləcəkdir və mən hesab edirəm ki, 2020-ci ildə olan hesabatın dəyərləndirilməsi və monitoringi nəticəsində daha artıq irəliləyişlərin siz müşahidə edəcəksiniz və təbii ki, təqdirə layiq hesab ediləcək bu təcrübə. Azərbaycanda miqrantların hüquqlarının müdafiəsi təbii ki, bu insan hüquqları məsələsidir və çox prioritet bir məsələdir. Ancaq eyni qaydada onların yerli cəmiyyətə inteqrasiya məsələsini mən qeyd etmək istəyirdim. Hörmətli həmkarımın qeyd etdiyi kimi, bəli, Azərbaycanın çox böyük və tarixi multikulturalizm ənənələri mövcuddur və cəmiyyət özü olaraq, yəni bizim mədəniyyətimiz olaraq biz artıq əcnəbilər üçün bu artıq böyük üstünlüklər təmin edir. Ancaq bununla belə həmçinin dövlətin bu sahədə həyata keçirdiyi konkret siyasət var, tədbirlər var. Nümunə üçün Dövlət Miqrasiya Xidməti tərəfindən əcnəbilərə ödənişsiz olaraq və mütəmadi həm Azərbaycan dili kursları, həm Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı kurslar keçirir ki və bu kurslarda, bu tədbirlərdə də kifayət qədər yüksək iştirak səviyyəsi mövcuddur. Mən əcnəbilərin xidmətlərdən rahatlığını, xidmətlərin
əldə edilməsində rahatlığı qeyd etdim. Bəli, bu günləri əcnəbilərin müraciət etdiyi xidmətlər üzrə bu həm müvafiq yaşama icazələrinin alınması, iş icazələrinin alınması maksimum rahatlıq təmin edilir və bu xidmətlər Azərbaycanda, təyinki Azərbaycanda, ümumiyyətlə dünya üzrə məşhur olan asan xidmət mərkəzləri şəbəkəsi vasitəsilə göstərilir. Mən hesab edirəm ki, sizin səfər müddətində bu xidmət şəbəkəsi barədə məlumat əldə etmək imkanınız olacaq. Ancaq qeyd etmək istəyirəm ki, bu Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətləri mükafatı üzrə birinci yerə layiq görülmüş bir şəbəkədir və miqrasiya xidmətləri də bu şəbəkə vasitəsilə əcnəbilərə göstərilir. Təbii ki, xidmətlərin əlçatanlıqdan danışdırıldıqda elektron texnologiyalar, bu sahədə olan innovasiyalar xüsusilə qeyd edilməlidir və bugün qeyd olundu artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Dövlət Miqrasiya Xidməti arasında qurulmuş elektron əməkdaşlıq, hansı ki, müraciətlərə baxılmasının deməli, müddətini qısaldır və səmərəliyi artır. Ancaq bu, əcnəbinin görmədiyi bir prosesdir, yəni bizim qurumlar arası olan bir əməkdaşlığımızdır. Ancaq əcnəblərinin özlərinin birbaşa təması üçündə həmçinin dövlət orqanlarının internet səhifələri üzərindən elektron xidmət imkanları artırılıb. Bugün Miqrasiya Xidməti tərəfindən hazırlanmış və istifadəyə təqdim edilən MIQAS mobil tətbiqi hesab edirəm xüsusi bir alətdir. Yəni bu alət vasitəsilə hər bir əcnəbi ölkədə miqrasiya qaydaları barədə məlumatlı ola bilər, olduğu yer üzrə qeydiyyata alına bilər, müvafiq icazələr üçün müraciət edə bilər, ölkəyə girişinə, çıxışına olan məhdudiyyəti barədə məlumatları əldə edə bilər. Yəni, bu imkan verir ki, artıq xidmətlər şəxsin belə deyək, əlində və yaxud cibində olan mobil telefon vasitəsilə həyata keçirə bilsin. Təbii ki, BMT-nin dayanıqlı inkişaf məqsədlərindən biri də, əsas prinsiplərindən biri heç kəsi arxada buraxmamaq prinsipidir və hesab edirəm ki, bu yanaşmada bizim xidmətin fəaliyyətində əsas götürülür və hətta ən ucqar rayonlarımızda, kəndlərimizdə olan əhaliyə belə bu xidmətləri çatdırmaq üçün Dövlət Miqrasiya Xidməti tərəfindən səyyar xidmətləri göstərilir. Bu xüsusilə hər hansı bir sənədlərin əldə edilməsi, onların sağlamlıq şəraiti ilə bağlı və ya xüsusi bir əlilliyi ilə bağlı olan hüquqlarının tam yerinə yetirilməsi üçün vacib bir yanaşmadır. Mən həmçinin qeyd etmək istəyirəm Miqrasiya Xidmətinin sahibkarlarla, işə götürənlərlə olan deməli, qurduğu işin vəziyyətini. Çünki əməkçi miqrantlar bildiyiniz kimi onların birbaşa təmas etdiyi şəxs ölkədə olan sahibkarlıq subyektləridir və Miqrasiya Xidməti yanında iki xüsusi ictimai şura fəaliyyət göstərir. Bunların biri miqrasiya qanunvericiliyinin özəl sektora təsirinin qiymətləndirilməsi üzrə məşvərətçi şuradır və bu şuranın üzvləri ölkəmizdə olan sahibkarlıq konfederasiyalarının üzvləri və böyük işə götürənlərin təmsilçiləridir. İkinci şura isə ölkəmizdə olan vətəndaş cəmiyyəti və qeyri-hökumət təşkilatları nümayəndələrindən formalaşmış bir şuradır və nəyə xidmət edir bu şuralar? Biz mütəmadi olaraq bu şuraların, bu məşvərətçi şuranın iclaslarını keçirməklə hər hansı bir narahatlıqların, tətbiq olunan qaydaların, hər hansı bir mümkün neqativ təsirləri varsa onların aydınlaşdırılması istiqamətində fəaliyyətə keçirir. Yəni bu imkan verir ki, biz ölkəmizdə olan miqrantların və əməkçi miqrantların hər hansı bir narahatlıq olduğu təqdirdə nəbzini hiss edə bilək və hesab edirəm, bu çox effektiv bir sistemdir. Bugün Dövlət Miqrasiya Xidmətinin çağrı mərkəzi fasiləsiz olaraq 7 gün 24 saat rejimində fəaliyyət göstərir və bu da imkan verir ki, dünyanın hər bir nöqtəsindən müxtəlif saat qurşaqlarında olsa belə şəxslər, əcnəbilər müraciət etsinlər, məlumatlar əldə etsinlər. Həmçinin Dövlət Miqrasiya Xidmətində sırf əməkçi miqrantların iş icazələri ilə bağlı, yaşama icazələri ilə bağlı müraciət edə biləcəyi ayrıca bir qaynaq xidmət mövcuddur və hesab edirəm ki, bu qaynaq xidmət də onlara yönələn xüsusi bir yanaşmanın göstəricisidir. Həmçinin mən qlobal problemlər, qlobal cavablar barədə qeyd etdikdə bu görüşün əhəmiyyətini qeyd etdim. Ancaq buradakı iştirak edən şəxslər də bu sahə ilə peşəkar məşğul olan şəxslərdir və mən bilirəm ki, son dövrlər bu sahədə olan ən təsirli alətlərdən biri də Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyası tərəfindən qəbul edilən deməli, qlobal kompakt təşəbbüsüdür, yəni təhlükəsiz, nizamlı və qanunlu miqrasiya üzrə qlobal paktdır. Bizim ölkəmiz də bu sənədə iç qoşulan dövlətlərdən biridir və bildiyiniz kimi bu sənədin özündə də
qanuni miqrasiyanın təşviqi və əmək miqrasiyası, əmək miqrantların ölkədə potensialının ölkənin inkişafına yönləndirilməsi istiqamətində əhəmiyyətli müddəalar nəzərdə tutulmuşdur. Mən qeyd etmək istəyirəm ki, Azərbaycanda artıq növbəti illəri əhatə edəcək miqrasiya inkişaf strategiyasının layihəsi hazırlanmışdır hökumət tərəfindən və bu sənəddə olan xüsusi yanaşmanın biri də ondan ibarətdir ki, ölkədə olan əcnəbi əməkçi miqrantların özləri ilə daşıdığı potensialın ölkədə yerli əmək bazarına müsbət təsirinin təşviqatı. Yəni, biz bilirik ki, əməkçi miqrantlar hər bir ölkənin inkişafında xüsusi rolu var, çünki onlar təkcə yeni mədəniyyət, yeni yanaşma ölkəyə gətirmirlər, həmçinin əmək bazarının inkişafına yeni biliklərin transfer edilməsi yolu ilə onların funksiyası vardır. Və Azərbaycan dövlətinin növbəti illər üçün olan yanaşması, hansı ki bu strategiya layihəsində də əks olunub, bax bu transformasiya prosesinin təşviqidir. Hesab edirəm ki, bu sahədə təbii ki, ən yaxşı təcrübələr həmişə öyrənilməlidir, diqqətdə saxlanılmalıdır və Azərbaycan dövləti də həmişə bu cür təcrübələrə öyrənməkdə maraqlıdır və aktiv iştirakçısıdır. Və eyni qaynada mən güman edirəm ki, bu komitənin gedişində də keçirilən müzakirələr bax, yeni-yeni fikirlərin, yeni-yeni ideyaların yaranmasına tövbə verəcəkdir, zəmin yaradacaqdır. Mən bir daha komitənin deməli, Azərbaycanda keçirilməsindən böyük fərəh hissi keçirdiyimi bildirərək hesab edirəm ki, bu komitə müddətində səsləndirilən fikirlər, edilən müzakirələr həm ölkəmizdə bu sahədə həyata keçirilən tədbirlər barədə qonaqların məlumatlığını artıracaq və eyni zamanda əməkdaşlığı gücləndirməklə yeni-yeni həllərin, yeni-yeni təkliflərin yaranması üçün əsaslı bir zəmin yaradacaqdır. Mən bilirəm ki, proqram üzrə bu gün bizim miqrasiya xidmətində işçi qaydada görüş nəzərdə tutur komitə üzvləri ilə, ona görə hər hansı bir texniki və yaxud daha ətraflı ehtiyac olan sualları biz həmin görüş çərçivəsində cavablandırarıq. Bir daha sizə fəaliyyətinizə uğurlar arzu edirəm və bu komitənin təşkilində aktiv iştirak etdiyi üçün hörmətli həmkarım, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun, Müsahib müəllim. Əməkçi miqrantlarının hüquqları və onların ailə üzvlərinin hüquqlarını müdafiə komitəsi ilə bağlı keçirilən iclasda hər kəs öz fikirlərini ifadə elədi və Azərbaycanın mövqeyi burada bir daha açıqlandı ki, Azərbaycan miqrantların yanındadır və ona qucaq açır və istənilən halda onların burada iş icazəsi, burada yaşamaları üçün hər cür şərait yaradır ki, hər şey asan qaydada həllini tapsın və hal-hazırda iclas davam edir və komitənin iclasında BMT-nin təmsilçiləri də iştirak edəcəklər, rəsmi nümayəndələri burada iştirak edirlər, müxtəlif ölkələrin təmsilçiləri öz ölkələrində miqrasiya problemi və öz ölkələrində miqrasiya problemlərinin həlli yollarını müzakirə edəcəklər. Realda qalın, bizdən hələlik bu qədər.